Bura Azərbaycandır, Neftçala rayonu. Vaxtı ilə pirin yerində palçıq olur, sarı palçıq. Azərbaycanın hər tərəfindən ziyarətə gəlirlər bura. Pullu nərə balıq artırma zavodu nərə kimləri birgə qoruyaq adı altında bir ictimai marifləndirmə proqramı elan etmişdi. Nə gözəl. Neftçalılar 4 fəslin 4-ündə də balıq yeyirlər. Və bu həzin odda bişməlidir. Hə, bəli. Bizim zonanda balığı ayransız yemək olmur. Eləmi? Ayranla da olur, qatıqla da olur, doğu ilə olur.